8 nömrəli məktəbin tam yaxınlığında, Xırdalan şəhərində, Avpark yaşayış kompleksinə yaxın ərazidə qanuni 2 otaqdan ibarət mənzil təqdim edirəm sizlər üçün. Mənzilimiz məktəbin tam yanında yerləşir. Burada belə bir eyvan hissəsi var. Qonaq otağından təqdimata başladıq. Belə bir geniş qonaq otağı var. Təxminən 60 kvadrat metrlik mənzildir. Tam qanuni 2 otaqlıdır. Bu hissədə mənzilimizin dəhliz hissəsidir. Əsas giriş qapısı buradadır. Giriş qapıdan daxil olarkən belə bir dəhlizdir. Qonaq otağını təqdim etdim sizlərə. Solda mətbəx, bu hissədə yataq otağıdır. Tam qanuni 2 otaqdır, kupçalıdır, kupçası hazır əldədir. Burada isə mətbəxdir. Mətbəxdən də eyvana çıxış var. Binanın bütün kommunalları fasiləsiz olaraq verilir. Mətbəxdən də eyvana çıxış var, yəni 2 eyvanı var. Binanın qarşısı tam açıqdır və mərkəzi yolun kənarındadır. Rəşid Behbudov küçəsində yerləşir. Xırdalan şəhərində 8 nömrəli məktəbin tam yaxınlığında. Qanuni 2 otaqlıdır, kupçalıdır, bir daha qeyd edirəm. Sonda sizə təqdim edim mənzilimizin yataq otağını. Burada isə yerləşir mənzilimizin yataq otağı. Baxın, otaq ölçüləri normaldır, bir daha qeyd edirəm. 60 kvadrat metrdən ibarət daş binadır. Bina 3 mərtəbədən ibarətdir. Mənzil yerləşir 2-ci mərtəbədə. Orta mənzildir. Yəni orta blokda yerləşir. Tam qanuni 2 otaqlıdır. Bir daha qeyd etdiyim kimi. Hal-hazırda içərisində kirayə yaşanılır. Əla bir qiymətə təklif olunur. Təcilli satıldığı üçün çox gözəl bir qiymətə təklif olunur. Bugünkü gündə kupçalı, qanuni 2 otaqlı belə mənzil çox az hallardadır. Yeni tikili məktəbin tam yanında yerləşir. Baxdıq bir daha mətbəxinə. Ətraflı məlumat almaq üçün kanalımıza abunə olursunuz, bizi izləyirsiniz. Satışda olan əmlaklarınızı bizə həvalə edə bilərsiniz. Müəyyən qədər təmir işləri aparılmalıdır. Baxın, yəni divar emulsiyadır. Təmirsiz şəkildə satılır. Qonaq otağı, yataq otağı. Ətraflı məlumat almaq üçün kanalımıza abunə olursunuz, bizi izləyirsiniz. Sizin də satışda əmlakınız varsa, buyurub bizə müraciət edə bilərsiniz.